Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot yarım torpaq sahəsində inşa olunub. 6 qaraj, 4 otaqdan ibarətdir. Sənədi paket kupçadır, ipoteka üçün də yararlıdır. Satış zamanı da əşyalar evdə qalacaq. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Qaraj hissəsi də hal-hazırda bir otaq kimi istifadə olunur. Ətrafı da tam yaşayışdır. Həyətə iki maşın rahatlıqla daxil olur. Ağac və güllər də əkilib. Qarşısında eyvanı da var. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Yolu da asfaltdır. Burada belə bir eyvanı var. Daxil olaq evə. Daxil olduq evə. Qeyd etdiyim kimi satış zamanı bütün əşyalar evdə qalacaq. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Polu laminatdır, tavan hündürlüyü 3,10-dur. Elektronika daxil bütün əşyalar evdə qalacaq. Sol tərəfdə də qonaq otağı, pəncərəsi həyətə baxır, şəbəkə pəncərədir. Videoda gördüyünüz bütün əşyalar satış zamanı evdə qoyulacaq. Sol tərəfdə bir otaq, ikinci yataq otağı, üçüncü otaq, hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarları da quraşdırılıb və girişdə dəhlizdən sağda isə mətbəx yerləşir. Mətbəxdən də eyvana çıxış var. Evin yerləşmə yeri qeyd etdiyim kimi Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Yolu asfaltdır, 2 sot yarımda inşa olunub, əşyalı satılır, qiyməti 135 min manat. Real alıcıya endirim olacaq. Qiyməti yenidən qeyd edim 135 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.